Xəbər verdiyimiz kimi Zəncanın Transfo fabrikinin işçiləri günlərdə etiraz eyləmi keçirir. Rəhbərliklə razılaşa bilməyən işçilər bu gün də eyləmlərini davam etdirirlər. Bu arada 3 gün öncə Zəncan valisi açıqlama verərək fabrikin başçısına dəstəyini bildirib. Vali Cəmşid Ənsari haqları pozulan, işdən atılan işçilərin etirazlarını yol verilməz və əksinqilabçılıq adlandırıb. Soydaşlarımızın haqlarını tələb etməsinə əksinqilabçı təşkilatlarla əlaqəli olduğunu qeyd edən vali etirazçıları ölkə başçısının siyasətinə qarşı çıxmaqda ittiham edir. Türk işçilərin haqlı etirazlarına fərqli don geyindirməyə çalışan rejim adəti üzrə eyləm iştirakçılarını xarici ölkələrə və əksinqilabçılara bağlamağa çalışır. Xatırladaq ki, 2 həftəyə yaxındır Zəncanın Transfo fabrikinin işçiləri işdən çıxarılmalarına, fabrik rəhbərliyinin onlarla bağladığı müqabiləni dəyişdirməsinə və fabrikin 3-də 1 səhmlərinin Tahiri adlı bir nəfərin adına özəlləşdirməsinə qarşı eyləmlər keçirirlər. Etirazçılar fabrikin yeni başçılarından Tahirinin Sepaha bağlı bir şəxs olduğunu və işçilərin hüququnu pozduğunu bildiriblər. Güney Azərbaycanın sərvətini talayan İslam rejimi bölgədə iş yerlərini bağlamaq və ya bu yerlərə qeyri-türkləri rəhbər vəzifələrə gətirərək bölgə əhalisinin iqtisadi durumunu gündən-günə ağırlaşdırmaqda davam edir.